Elə bir vəziyyətə gəlmişik ki, hər gün gözümüzü açanda bahalaşma eşitməsək darxırıq. Ərzaq məhsullarının qiymət artımından sonra indi də artım dərman preparatlarında olacaq. Belə ki, Rusiyanın dərman ixracını dayandırması dərman bazarında bahalaşmaya yol aça bilər. Bəlli məsələdir ki, elə Azərbaycana da dərman preparatlarının ən çox idxal edildiyi ölkə Rusiyadır. Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Anar Qədirli də bildirir ki, Azərbaycanın dərman bazarında Rusiya istehsalı olan dərman preparatları 14% təşkil edir. Həmin dərman preparatları başqa ölkələrdən getirilir, Ukraynadan, Belarusdan getirilir. Və kifayət qədər var. Rusiya tərəfindən də bu müvəqqəti tədbirdir. Onlar dərmanların pasportlaşdırılmasını həll edən kimi idxal davam edəcək. Dərman depolarından da bildirirlər ki, Rusiyanın dərman ixracını dayandırması ilə bağlı qərarı Azərbaycanın dərman bazarına təsirsiz ötüşməyəcək. Əlbəttə ki, bəzi dərmanların qiymətində artım olacaq. Rusiyanın istehsalı olan elə dərmanlar var ki, illərin sınağından çıxıb və xəstələrə onun alternativi məsləhət görülmür. Elə dərmanlar da var ki, həkim məsləhət görür ki, tərkibcə eyni olan başqa dərmanlar olsa da Rusiyanın istehsalı daha güvənləndi. Ona görə də həmin dərmanların qıtlığı yaranır. Bilər ki, bu da ölkəmizdə idxal edilən dərmanlarda qiymət artımına gətirib çıxara bilər. Bəs görəsən, şəhər əhalisinin növbəti bahalaşmaya münasibəti necədir? Əmək haqqının azalan üçün sərfəlidir. O da fikirləşir ki, o dərmanı qəbul edəcək, onunla da o sağalacaq. Ancaq başqa yerdən bir dənə əsası olan bir xəstədir. Bu da onun üçün bir dənə əlaqsıdır. Mən xəstəyəm, dərman ehtiyacı ala bilmirəm. Ala bilməyəndə də hara gedir bunun nəticəsi? Ölümlə nəticələnir. Kartof bahalaşdı. Yaxşı, kartof yeməsək də dolana bilərik, ölməriyik dedik. Amma indi belə çıxır ki, xəstələnən vaxt cibimizdə yetərincə pul olmasa ölməliyik. Hələ də nəzərə alsaq ki, bəzi xəstələrin müalicəsi məhz Rusiyadan gətirilən dərmanlar hesabına başa gəlir, o zaman yaxşısı budur elə indidən ayağımızı uzadaq və ölək. Ülviyə Qalib Sevda Müşfiq qızı, Vizyon TV.